Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçılarım. Bakı vaxtı ilə saat 17:12 dəqiqədir. Dünya televiziyasının birinci studiyasından canlı yayımlanırıq. Bəli, iş həftəsi sona yaxınlaşıb. Bu həftəyə olan sonuncu verilişimizi hazırlamışıq. Hazırıq sizə təqdim etməyə, qonaqlarımızı da dəvət etmişik. Və söyləyim ki, qonaqlarla biz bir həftə öncədən danışırıq ki, onlar da öz işlərini bilsinlər, həm də özlərini tam hazır hiss etsinlər. Çünki efirdə elə suallar olur ki, bəzən o suallara belə cavab tapmaqda acizlik çəkirlər, pis vəziyyətə düşürlər. Bəli, bax, belə hallar olmasın deyənə əvvəlcədən onlarla danışırıq. Bugünkü efirimizin qonaqlarından biri artıq studiyadadır. Baxmayaraq, efirdə çox olub. Nədənsə, bugün həyəcan içərisindədir. Maraqlıdır, niyə? Onun cavabı bir az sonra bilinəcək. Qonağımız kimdir? Yazar əhlidir. Maraqlı insandır. Fərqli insandır. Sizdən, bizdən fərqlənir. Onun fərqi nədədir? Veriliş boyu. Bununla bağlı bir sual verəcəm. Kimdir qonağımız? Hafiz müəllim. Ataxanlı. Hoş gördük sizi. Necəsiz? Belə. Çox həyəcanlısınız, amma təqdim edən kimi gəldiniz ha. Hə, tələsdim də biraz. Tələsdim. Niyə həyəcanlısınız? Siz neçə illər, uzun illər televiziyaya bağlı olan bir insansınız? Yəqin çoxdan da efirdə yoxdur bana görə. Baxmayaraq, dəfələrlə sizi dəvət edirik. Tez-tez lazımdır. Demək belə, qonağımız yazıcı, dramaturg, kulturoloq Hafiz müəllim Ataxanlıdır. Qonağımız bu şəxsdir. Fərqli bir insandır. Bəli, söylədiyim kimi həqiqətində fərqlidir. Fərqliliyi bir az sonra o özü bu barədə danışacaq. Mən sizi təqdim edəndə Hafiz Ataxanlı dedim. İmam Nəzərli yox. Düzdürmü? Düz. Maraqlıdır. Ataxanlı və İmam Nəzərli. Siz niyə bu, belə deyək, dəyişdiniz? Ədəbi təxəllüsünüzü dəyişdiniz? Məndə rəsmi familiya Eynulayevdir, yəni şəxsiyyət fəsiyyəsində olan familiya. Təbii ki, yazı pozu... Eynulayev, Ataxanlı, İmam Nəzərli. Üçü birində. Üçü birində. Deməli, mən İmam Nəzərli sadəcə olaraq ədəbi təxəllüs kimi götürmüşdüm. Sonra bir də onda baxdım ki, bəziləri düşünür ki, bu imam sözünü mən biraz başqa cür yanaşırlar. Yəni, niyə imam götürmüşəm? Eyni zamanda müəyyən televiziyalar əməkdaşlıq eləyəndə qanarar gəlib ortada qalırdı. Yəni, İmam Nəzəri kimi tanıyırlar, Eynulayev gəlməlidir, sənət düz gəlmirdi. Və istədim bunu şəxsin rəsmiləşdirəm. Yəni, İmam Nəzəri həm şəxsiyyət vəsqəsi olsun, həm. Amma İmam Nəzəri bizim ulu baba olub və onun haqqında heç bir sənət bilgi olmadığı üçün təbii ki, bunu deyək ki, dövlət qeydiyyatında mümkün deyil. Amma həm də bir şey var ki, insan babanın adını onun oğlunun oğlu, yəni nəvəsi yaxşımalıdır. Mənim də babam olub, Ataxan babam, rəhmətli, Allah rəhmət eləsin, böyük vətən müharibəsində Berlinə qədər geyib çıxıb, bir qolunu itirmiş, sağ qolunu. Amma ömrün sonuna kimi heç vaxt necə olub, döyüş heç kimi biraz zəhmli kişi idi, qaraqabaq kişi idi, heç kimi heç nə danışmadı.
Rayonda buna yardımlı da raymaq deyirdilər. O vermağın müdürü olmuş, işləmişdi uzun müddət. 90'a yaxın yaşadı. Düşündüm ki, elə həm qanunu cəhətdən, həm də bunu rəsmiləşdirim. İndi o proses gedir ki, mən asan xidmətə müraciət edeyim və artıq rəsmi şəxsiyyət vəsiqəsində də və təxəllüs də elə bir olsun Hafiz Ataxanlı. Hafiz Ataxanlı fərqli bir insandır. Verilişimizin ilk saniyələrindən belə bunu söylədim. Milli Məclisin deputatı Aydın Hüseynov bizim elə bu canlı efirimizdə də sizinlə bağlı bir fikir söyləmişdi. Qısa söylədi. Dedi ki, Hafizin çox fərqli bir ürəyi var. Sonra sustu. Veriliş bitəndən sonra mənə dedi ki, Könül xanım, siz bilirsiniz də Hafizin niyə ürəyi fərqlidir? Sözümüzü düşündüm ki, hansı mənada idi müəllim bu fikri söylüyür? Düşündüm. Dedim ki, bilirəm, gözəl insandır, savadlı insandır. İnsanlarla münasibətində də fərqliliyi hiss olunur. Dünyaya baxışında da fərqliliyi hiss olunur. Ardınca mənə söylədi Könül xanım, Hafiz müəllimin ürəyində də fərqliliyi var. Mən artıq bildim ki, o nə edir. Dedim, aha, mən bilirəm. Və bunu da söylədim parlament üzvünə, Aydın müəllimə ki, bəli, hətta Hafiz müəllim belə bir fikir söyləyib. Mən Yapon maşınıyam, mənim sükanım sağdadır. Düzdürmü? Düz. Bu fikirlər də sizə aiddir. Fərqliliyiniz nədədir? Dextrokardiya deyirlər buna tipdə. Anomaliya, dextrokardiya. Deməli, ürək sağda adamlar çoxdur Azərbaycanda. Amma ürəyi sağda, qaraciyəri solda, mədə, mədə altı vəziri, dala 180 dərəcə oxu ətrafından çıxmış adamlar azdır və bildiyimə görə dünyada 16 nəfər belə insan var. 16 nəfərdən dünyada biri də sizsiz. Bəli, bəli, bəli. Siz, yəni, biləsiniz, siz o mövzu ilə üzbəyəz oturmuşsunuz. Bilin ki, dünyada 16 nəfərdən biri olan Hafiz İmam Nəzəli bugün üz-üzə proqramı. Ataxanlı. Hafiz Ataxanlı bugün üz-üzə proqramında iştirak edir. Evet. Demək, onun daxili orqanlarında fərqlilik var. Bir daha təkrar edin. Ürək sağda, qaraciyər solda, mədə, mədə altı vəzi dala 180 dərəcə oxundan çıxmış vəziyyətdədir. Aha. Ona görə dostlar məni bəzən bağışlasın ki, mənim beynim çönəndə, yəni orqanlar çönümsə, bir də mənim beynim tez çönür, əsəbləşəndə filan. Bunu deməli, bu haqda Xəzər televiziyasında elə Sim müxbir, həm də Xəzərin bölgə müxbiri Nizami Haslıoğlu, deməli, illər öncə sujet eləmişdi və Asif doktor, Asif Dadaşov bizim Sumqayrın çox məşhur uzi həkimi, o danışmış da izah eləmişdi. Bu haqda, yəni böyük bu xəstəlikdir, yoxsa? Yox, yox. Bu sadəcə qeyri-adili dextrokardiyadır. Dextrokardiya. Əksinə bu adamlarda immunitet güclü olur, yəni başqalarını reanimasiya salan xəstəlik, məndə sadəcə bir balaca sızıltı ola bilər belə. Covid-i yoluxdunuz siz? Yox, ümumiyyətlə, mən o Covid-i tanımadım, tanımaq da istəmirəm və istəmirəm. Yoluxmadınız. Yox, yox, yox. Yəni, bu yəqin sizin daxili orqanlarınızda olan fərqliliyə görədir. Belə xəstələrə qarşı məndə ümumiyyətlə, belə immunitet, belə deyək, iki qatlı və ümumiyyətlə, yəni, necə deyim onu, Rusça ifadə var ya, priznavat eləmək. Bədən o xəstəliyi qəbul eləmir. Yəni, yaxına belə buraxmaq istəyir. Aydındır. Hafiz müəllim, çayı sevirsiniz, düzdür? Aha, çay çox, çay çox içirsiniz. Mən də çayı sevirəm. Amma soyuq çayı içmirəm mən. Mən isti çayı sevirəm. Siz də isti çayı sevirsiniz? Yox, mən soyuq içirəm. Düzdür, mən bugün sizə nə isti çay təklif edirəm, nə soyuq çay. Mən sadəcə olaraq təmiz su sizə təklif edə bilərəm. Çox güzel. Amma əbəs yerə mən isti soyuq söhbətini salmadım. İsti suda möhkəm qorxmusuz uşaq vaxtı. Düzdürmü? Qorxmuşam deyən, təbii ki, o vaxt qorxmuşam, ziyan görmüşəm. Yəni, mən, bilirsiniz, travma almışsınız. Məndən böyük 6 qardaşım doğulub və yaşamayıb. 6 ay, ən uzağa 8 ay yaşayıblar. Mən yaşayanda indi uzqar yardımda kənd yerində təbii ki, biraz əziz qramı kimi əzizləyiblər zaten belə. Yardımın hansı kəndidir? Ostayır kəndi var. Ustalar, necə? Ostayır kəndi, aha, ustalar yurdu. Yəni bu kətdə deməli, mənim atamın, atamın dayısı Nurula dayıgildə bir məclis olub. Orada böyük samovar qaynayanda. Mən də indi 2 yaş yarımda pişiyi tutub, quyruğuna tutmaq istəmişəm. Aha. Və pişiyi taktika işlədib, vurulub, samovarı mənim üstümə aşırıb.
Və bütün bədənim o qaynar suyun altında qalıb. Sizin üzünüzdə də bu həmin o günlərin xatirə lövhəsidir burada. Ona görə həmişə əyləşəndə siz istəyirsiniz ki, bu kölgədə olsun. Yox, problem deyil. Yəni bu da bir imiş də olsun. Amma bir balaca estetik cəhətdən olur, bəzən istəyirəm ki, sağ tərəf olsun. Bu sizə belə deyim, narahatçılıq gətirir. Yox, qətiyan. Kompleks yaratmır ki? Yox, heç bir kompleks yaratmır. Kənddə böyümüsüz. Ucqar bir kənd idi. Amma gözəl bir yerdir. Yardımlı, mən çox sevirəm yardımlını. Belə deyək də, yardımlı bir çox kəndləri bunu bizim mərhum hörmətli yazıcımız Əziz Cəfərzadənin oğlu Turan İbrahimov da demişdi. O yardımda olmuşdu. Yoldaşı ilə, Səadət xanımla İsveçiyada olanda belə nə gözəl əsrarəngiz mənzərə deyəndə Turan müəllim deyib ki, Səadət sən yardımda olsaydın, görədin ki, İsveçiyada yardımdadır. Və illər sonra onun dostu Vidalı Məmiyə Profesor Kürəkçi kəndilən, sonra Həbim müəllim onunla bir yerdə yardımlı olunur, deyib ki, hətta oradan da yardımlı İsveçirəymiş. Yəni, gözəl təbiəti var, çox gözəl bir yerdir. Kənddə, ucqar bir kənddə böyüyən uşağın xəyallarında həmin dövrdə nə var idi? Valla, mən sizə desəm güləcəksiniz. Yəni, mən maraqlı odur ki, mən uşaqlıqda qaz 51 sürücüsü olmaq istəyirdim. Talihin ironiyasına bax ki... Niyə məhz qaz 51? Bilmirəm. Mən talihin ironiyasına bax ki, mən indiyə kimi maşın sürə bilmirəm və maşın sürənlərə qeyri-adi istedad sahibi kimi baxıram. Amma mən qaz 51 sürücüsü olub, o kəndin dağ kəsəkdə maşını çıxartmaq və cəmaat əl çalır, almışlayır. Gönül şöhrət pərəstisi də varmış orada. Yəni, amma sonra qaldı... Nə mənim üçün əzizdir, o günlər üçün, o xoşbəxt uşaqlığın məqamı üçün. Kənd uşağı hamı gedib, qoyun növbəsi olur, yay günü, saat 4-dən durğuzurlar ki, çıxıb bələd deyirlər, darvazaya çıxırsan ora və görürsən ki, məsələn, qoyunu növbəyə də, yəni bir 50-60-30 nəfər filanın aparsan növbə ilə. Qonşu gəlir ki, sabah bizdə xeyir iş var, siz bugün biz gedək, sabah siz gedərsiniz. Əslində, sərf eləmirsin, yenə gəlib gecə narahat yatacaqsan, tezdən duracaq. Amma yuxu güc gəlir və sevinə-sevinə qayıdırsan evə və evə girmirsən. Dədənin, atanın eyvanda açıq qalmış yerində yatırsan. Kənd uşaq üçün bundan xoşbəxt məqam yoxdur, bundan gözəl məqam yoxdur. Atanıza ata deyirsiniz, yoxsa dədə, yoxsa qaqa? Dədə, qaqa deyirlər bəzən, biz dədə deyirlər. Bəziləri, yəni cənub bölgəsində, cənub bölgəsində qağa deyənlər çoxdur. Cəlilabad tərəfdə, yardımlı tərəfdə qağa deyə müraciət edirsiniz, dədə deyə müraciət edirsiniz. Uşaqlıq illərinizə bir nəzər salandı. Uşaqlıq dostlarınızla görüşürsünüz? Görüşürəm, sinif yoldaşlarımla. Görüşürəm. Müəllimlərinizdən sağ qalan var? Bəli, mənim, məsələn, Mehdi Həsənov mənim ədəbi mühitə gəlməyimdə, yetişməyimdə böyük rolu olan ustad deyirəm ona, ədəbiyyat müəllimim olub. Zakir İmanov, o da ədəbiyyat müəllimidir, o daha çox ictimai siyasi yöndə ədəbiyyatla maraqlanırdı. Və Səttar Noruzov, həm də əmi uşağı düşünür, bizə əmi deyirdim ona. O da dilçiliyi ilə bağlı çox peşəkar dilçi idi, yəni ədəbiyyatın dilçiliyi sayısı çox gözəl bilirdi. İbrahim Nəbiyev mənim sinif rəhbərim olub və indi də sarayda yaşayır, zəyləşirik, bir xeyirşərdə iştirak edirik, sosial şəbəkədə yazışmalar olur, görüşür yarada. Ağalar müəllim, ingilis dil müəllimi, başqa bir müəllim olub. Yəni, Allah rəhmət eləsin, Füsən müəllim kəndə yenidə onun qəbri üstə gedib, salavat çevirəm. Xanamət müəllim, riyazət müəllim, Akif müəllim, riyazət müəllimim. Bu yaxında bir məclisə görüşdük. Yəni, təbii ki, görüşürək. Hafiz müəllim, söylədiniz ki, bəyəxları biz növbə ilə mal otarmağa gedirdik. Hə, qoyun növbəsi, bəyəm. Mən üçün maraqlıdır, siz belə deyək ki, həmin anda nəsə yazırdınız, yoxsa yox? Yox, həmin anda mən adətən növbəyə gedəndə... Yoxsa elə o malayvana baxa düşünürdü ki, qazəli üç haçan mənim eləcək və mən onu sürdüm. Yox, kitab götürürdüm, bədii kitab oxumağa. Bəzən də dağa baxırdım, məsələn, bizim kənd Daş kəndindən Ostayr kəndi arasında belə cilcilə dağlar var. O dağa baxırdım, orada maraqlı özüm üçün figurlar yaradırdım. Və güya ki, mən böyümüşəm, oradan kimsə qalır, onları xilas edirəm, senarilər qururdum. Amma bilmirdiniz, o senaridir. Senari bilmirdim. Xəyallarla yaşayırdınız. Həm də sonra anladım ki, orada o qala, elə Mehdi Həsənov, Məhəmməd Əbət müəllimim tapdığını Elmər Akademiyasından gəldi arxeologlar və orada Cüzum qala olub və qədim Türk qalası olub orada. Yəni, təsadüfən, fitrətən elə bil, özüm də bilmədən, o qalanı mən qaralamışdım, ora baxırdım, orada qəhrəmanlıq dastanı yaradıram və mən də orada baş
rollayam filan belə şeyler olurdu. Demek ki uşaq vaxtından artık senaryo yazmağa meyilli olursa, ama başa düşmüyorsun. Hə, anlamırdım. Hafiz Məhəm, sizi çok halal bir insan kimi, dürüst bir insan kimi tanıyırlar. Halallığınızın, dürüst olmağınızın mükafatını almışsınız yoksa yok? Deməli, mən size bir şey deyim. Ben ki yanmıştım, uşağı vaxtı samovar yandırmıştı ve ben 6 ay dəri gedmişdi, yatmıştım. Əleyhədar daim molla değildi, feşirdi, ama Nəsimini Nizami, yani dinə Nəsimidən, Nizamidən, Füzulidən gelmişdi, filosofudur belə. O deyirdi ki, insan, yani haram yiyen insanın o dünyada, Quranı onda anlatırdı, təbii ki, mən oxuyamırdım ki, deməli, irinli qanlısı olub, o bütün məhv edir insanı və yandırır da bu haramlıq. O kalmış mənim yandırmışım. Biz de kətdə, Allah canı sağ eləsin, təqaüddədə Sulduz müəllim var, coğrafya müəllimi. Deməli, bunun həyətində, böyük həyətində hasar dibincə şaftal ağacları vardı və çox yaxşı iri şaftallar olurdu. Çox adamda yoxdur şaftal həyətdə, təbii bizdə də yoxdur. Biz 3 nəfər ikinci növbə gəlirdik payız vaxtı. Oradan keçirdi, məcburdu. Mən də məcburdum uşaqlara gəlmək, çünki it vardı iki dənə. İtdən qorxurduq, üçümüz bir yerdə gəlirdi ki, it bizə bir şey eləyənməsin. Məcbur onları görür. Onlar dönürdülər həmin o şaftalı ağaclarından, dərirdilər, yedilərin yiyirdilər, ala yarım çıxır, nə bilim, biraz da sumka yığırlar. Mən əl vurmurdum. Deyirdim ki, haram da olmaz. Daim deyir ki, bu, bəs o dünyada irinli qallı, çirkə dönür filan belə. Və məhsul tam bitəndə, bir də gördüm ki, Sulduz müəllimin yoldaşı rəhməti Tənzim xala bizim həyətdə 2 vedrə ilə gəldi. Nədir? Şaftalı gətirmişəm. Axı biz pay verib pay alan qonşu deyildi, yəni belə çox da yaxın qonşu deyildi belə. Nə məsələdir? Dedi ki, bəs Sulduz müəllim hər gün müşahidə edirdi ki, o zavala gəlmişlər, bəs o uşaqlar orada dərirlər şaftallı, hətta ağacın budağını qoparlar. Amma Hafiz əl vurmur. Apar bunu ver, görsün ki, halallığa qiymət verən var. Düzdür, indi də heç kimi şaftalı bağına girmir, amma pay göndərən yoxdur. İndi pay göndərən yoxdur. Pay göndərən. Mən sizi tanıyan bir şəxs kimi bilirəm ki, bir dəfə təsadüfən bizim söhbətimiz əsnasında efirdə futbolla bağlı bir sujet gedirdi. Mən dedim ki, Hafiz müəllim, Hafiz müəllim, bir dəqiqə sujeti izləyək. Sonra söhbət edərik bir dəqiqə və o sujetə baxdı. Futbolla bağlı bir sujet idi. Sujetdən sonra mən gördüm ki, bu sujet sizdə heç də maraq oyatmadı və dedim ki, sizin üçün maraqlı deyildi, dünya çempionatı idi, maraqlı deyildi və siz mənə dediniz ki, mən ümumiyyətlə futbolu sevmirəm. Heç uşağı vaxtı da sevməmişəm. Adətən uşaq, belə deyək də, oğlan uşaqları uşaq vaxtı futbola meyilli olurlar. Ən çox oynadıqları oyun futbol olur. Niyə futbolu sevmirsiniz? Səbəbi nədir? Bilmirəm, mən ümumiyyətlə uşaqlıqdan həvəs olmayıb futbola. Sonra ilk dəfə deyirsən, ikinci sinifdə oxuyanda evimizin üstündə bir meydança vardı. Orada futbol oynayanda qapıda qoydular mənim və bütün topları bıraxdım qapıya. Aha. Yəni az qalı o məşhur anekdotda olduğu kimi 0-8 oldu. Və təbii ki, mənə qovdular, uzaqlaşdırdılar. Mən məsələn anladım ki, futbol mənliyi deyil. Amma indiyə kimi də məni kim cəzalandırmaq istəyirsə, məcbur etsin ki, mən futbola baxım. Yəni, bu mənim üçün ən böyük cəzadır. Aha. Amma bütün bunlara baxmayaraq, əgər mənim güclü imkanlarım olarsa, mən bir futbol komandası yaradıb, ucqar rayonlardan istedadlı uşaqları yığdırıb və inandığım məşqi qoyub ora, ki, yəni Azərbaycanın təəssübüdür, bu idmanın təəssübü, o nöqtəyi nəzərdən, amma xahiş edirəm, mənə göstərməyim, mən baxmayayım, sadəcə verirəm pulun, eləyin. Məsələn, bugün Ceyran Batanda Zəfər klubu var, futbol klubu, uşaq və yeniyetmələrdən ibarətdir. Rəşid müəllim təşkili və Bünyad var, Bünyad. O, oğlu İsmail də bu dəqiqə ən yaxşı qapçı sayılır, İsmail Bünyadlı. Yəni, onlar uşaq yeniyetmələr, artıq bir neçə Lənkərana, Qubiyə gediblər, Şamaxıya gediblər və uşaq futbolu arasında belə deyək, artıq üzə çıxmaqdadırlar. Mən onlarla maraqlanıram, deyirəm nə lazım, nə kömək lazımdır. Amma deyirlər, gəl futbol, bax məşqə, deyirəm, mənim futbolu, mənim üçün əzabdır futbola baxmaq. Amma hə, bu uşaqların sağlamlığı, uşaqların pis vərdişlərdən uzaq olması, Azərbaycan idmanının gələcəyi, bayrağın qaldırması, bu nöqtəyi nəzərdən dəstəkləyirəm. Çox fərqli yazılar yazırsınız, yazılarınız var, əsərlər var. Ümumiyyətlə yazmağa nə vaxt başladınız? Deməli, üçüncü sinif yoxsa ikinci sinif idi. O vaxtlar Sovet dövrü idi də bilirsiniz. Çil inqilabçı vardı, Viktor Xara. Gitaraçı idi, həm də inqilabçı idi.
Mən bunun haqqında nəsə radioya eşidirəm. Birdən başladım ki, Viktor Xara, Viktor Xara, əlində tutmuş gitara, o xalq üçün oxur, çalır, zülmətlərin bağrını yarır. Ah, sevindim, şairlik verildi mənə. Sonra bunu Mehdi müəllimə göstərdim, dedi, hə, pis deyil belə. Amma sonra anladım ki, mən daha çox yumoristik sevgili, məsələn, yumoristik novellalar filan başladım yazmağa. Düz vardı, şeylər də vardı. Amma məsələn, açıq deyim, İncətənət Uvesinə imtihan verəndə tarixdən dedi ki, kimlə bacarı filan, artıq yazmışdı sualları, elə belə də maraqlandı. Dedi, şeir filan, hələ bir şeir, mən deyim ki, mən şeir deyim, dedim ki, nəsə bir şeir dedim, orada bədaitən gəldi, dedim ki, istəmirəm pis adamlar yaxşılara quyu qaza, istəmirəm müəllimlər tarixdən mənə iki yaza. Və mənim qiymətim bir şey altı əla, bədaitən dedim belə. Yəni, amma mən daha çox bir şey, yumoristik novellalar yazdım. Sonra, əskərlikdən sonra, hərbi xidmətdən sonra məndə dəyişdi sistem. Yəni, özüm də bilmədən, Vaqif Mustafayın filmində var, tərcüməyə halı yazdı, deyir ki, balacaydım, sonra böyüdüm. Tərcümə al budur, iki cümlə. İndi mən hərbi xidmətdən sonra birdən-birə məndə sanki bir dönüş oldu. Mən surrealizm deyirlər, yəni realizmi fövqündə absurd məntiq, yəni absurd var, amma absurdun özündə məntiqi var. Bu tipli əsərlər başladım yazmağa. Yeri gəlmişkən, mən istəyirəm bu barizə danışaq. Biz söhbət eləyəndə hər zaman deyirsiniz ki, belə deyək, hər zaman da olmasa, amma söhbət əsnasını işitirəm ki, çox qəribə bir yuxu görmüşdüm. Hər dəfə yuxularınızdan danışırsınız. Ümumiyyətlə, yuxulara inanırsınız? Mən sizə deyim, çox maraqlı yuxular görmüşəm. Məsələn, bir dəfə Kəllə və Dimnə əsəri, məndə Ələkdar dayımdan qalmışdı, köhnə, belə cırılmış bir kitabdır. Təzə nəşri yox idi, 92 yaxsa 93-cü illərdir belə. Mən yasamalıda qalırdım, yuxuda gördüm ki, deməli, Ermənilər mənim başıma pul qoyublar və mən axtarırlar, mən gedirəm köhnə həmin daim dilin yarımçıq dikilmiş evində gizlənmək istəyirəm, artıq hər tərəfdən məhatə eləyiblər, yuxu belə bir dəhşətli yuxu idi və birdən fonoqrama verilir və ermənilər çaşır, fonoqrama baxanda mən aradan çıxa bilirəm. Fonoqramada nə verilir? 1859-cu il Teodor Benfey deməli, Kəllə və Dimnə əsərini alman dilinə tərcümə edir. Mən bu faktı bilmirdim onda, doğrudan bilmirdim. Səhər dururam yasamaldan, 20 yanvar keçidi keçəndə kitab qoyulmuş yerə baxıram, görəm həmin Kəllə və Dimnə yeri nəşir, göy yaşıl qarşı belə, yaşıl üstü. Demək yuxulara inanırsınız. Və açıb oxuyuram nə? Bəli, 1859-cu ildə Teodor Benfey tərcümə eləyib onu alman dillə. Yuxulara inanırsınız. Yuxulara bəli inanırım. Sizə qulaq asanda sizin yuxularınızı dinləyəndə surrealist hekayəni hə, belə, hekayə, film filan. Amma son vaxtlar biraz əzablı yuxula görürəm. Yəni, daha çox yuxuda əzab çəkirəm. Amma qəribə bilirsiniz nədir? Mən yuxuda bilirəm ki, bu yuxudur. Yuxuda əlimi belə vururam ki, görürüm taxtın baş hissəsinə dəyirsə, deməli yuxudur. Onda biraz uzağı bir dəqiqə ayılacam, ev yox, dözərəm. Yoxsa onda, deməli, yəni doğrudan bu vəssalam bitdi hər şey. Və belə şeylə olur. Yəni, və yaxud yuxunu görüb, oyanıb gedib su içib filan, qayıdıb gəlib, yuxunun davamını görmək və sonra üçüncü yuxunu, dördüncü yuxuda ona danışmaq ki, mən bayaq belə... Deyirəm də sizin yuxularınız sürəlik hekayələri xatırladım. Bəs mistikaya necə inanırsınız yoxsa? İnanıram. Məsələn, tutalım ki, olub ki, eyni hadisələr baş verib. Eyni vaxtda eyni dostlar, məsələn, dostların ölümü və yaxud dostların başına gələn hadisələr və yaxud qabağa çıxan adamlar, məsələn, köhnə həyətdə 5-ci mikrofonda qonşular artıq bilirlər ki, mən bilirdim ki, bu müəllimə qabağıma çıxarsa, 100% həll olunmuşsa belə pul olmayacaq bu. Yox, bu çıxarsa, başıma min oyun gələcək, bu çıxarsa, dalaşacaq. Evə gəlib çıxmaq uzun çəkəcək filan, yəni onlar da bilir. Yəni siz qara pişiyə də inanırsınız, 13 rəqəminə də inanırsınız. 13-ə yox, amma tək səbirə inanıram. Qara pişiyə inanıram, qabağıma kimi çıxmağına inanıram. Ayın birində, məsələn, tutalım ki, adam var ki, bir iş görürsən, sifariş, sənəd film var. Ayın biri o adam pul verirsə, batdı bütün ay, pul gəlməyəcək və yaxud əksinə. Qəribədir. Belə şeylərə mən inanıram, mistik şeylərə inanıram. Ayın biri cəmaata əmək haqqı alır. Siz niyə? Onda belə çıxır ki, sizə əgər ayın biri əmək haqqı yazırsa, alırsınız. Yox, baxır kim verir.
baxır kim verir. Aa, belə. Ben deyirəm də, Hafiz müəllim çox maraqlı adamdır. Səhvləriniz çox olub. Olub, təbii insan səhv eləməlidir həyatda. Səhvlərinizi etiraf etməyə bacarırsınız. Bilirsiniz, kimin qabağında etiraf edirəm, kim də eləmirəm. Məsələn, mən sənin qabağında səhvimi etiraf edib deyəcəm ki, bax bu suyu içəndə gələ bu stekanı belə qoymazdım da səhvimdir. Və sən əgər onu növbətdə hər dəfə bir stekanlama olunca ki, sən də de o dəfə dedin, səhv elədim filan, onu başıma qaxanca eləyəcəksən, sən mən onu etiraf eləmirəm. Ay yox, sən onu normal qəbul etsənsə etiraf edirəm. Yəni, qarşımdakı adama baxır, kimə etiraf eləmək olar səhvini. O sənə qarşı su istifadə eləməsin, sənin xarakter cizgilərinin mənfi müstəviyə keçməsinə yükləməyə doğru bir addım atmasın. Yox, normal bir insanı duyğular kimi qəbul edirsə, buyur. Səyahət etməyi necə? Sevirsiniz yoxsa yox? Sevirəm, amma çox qəribədir ki, az qismət olun mənə. Demək olar ki, qismət olun. Neçə ölkədə olmuşsun? Valla, heç bir ölkədə olmamışam. Azərbaycandan kənara çıxmamışam. Bir də əskərdə, Riga'da çox olmuşam, Latviyada, Pribaltikanı gəzmişam, Moskvada. Çox gözəl yerlərdə olmuşsun. Belarusiya, Ukrayna, belə. Yəni, SNG, MDB ölkələr. Amma mən xaricdə hər dəfə bir problem çıxır. Hər dəfə nəyisə olur. Bir dəfə sənətdə... Pribaltikanın özü... Gözəl yerdir, çox gözəl. Pribaltikada, məsələn, mənim gözümün qabağına gəlir orada. Həm gözəlliyi, təbiəti, yaşılığı filan. Mən də olmuşam Pribaltikada. Yəni, çox Riqanın özü o qədər gözəl. Liyapaya çox bala. Liyapaya da mən Riqaya bazara girəndə dedim ki, mən haradayam? Cəllabatdayım, sonra Masallı bazarındayam. Bir də görürüm, hamı Azərbaycan danışır, paltar satan, ticarətçilər çoxdur orada. Amma, məsələn, Liyapaydan polis rəisi Masallıdan və polislər vardır, bir neçə nəfər ki, Masallı Cəllabatdan polislər var. Hara getmək istərdiniz? Türkiyəni çox arzulayıram, maraqlı olur. Türkiyədə olmaq istərdim. Olmazsınız. Olmamışam, inşallah qismət olar. Amma Türkiyə mətbuatı sizdən yazıb. Həm, Çınar Arıkan dostumuz var və həyat yollaşı Fatimə xanım, çox gözəl insanlardır, o qədər nurlu sifətləri var. Mən onlara baxanda deyirəm, ilahin, yəni bunlar bir qarışqanı incidə bilərlərmi? Yəni, belə bir insanlardır. Yeri gəlmişəm, bu nəvələri, deməli, Aybikə ilə Hilalın ad günüdür, onlar torunlarla, onlar torun deyirlər. Bu, məndən xəbərsiz, təbrik edirik, məndən xəbərsiz, Günara xanımla, mənim qızım Leyladan, Nicatdan, oğlumdan, oradan-buradan informasiya bu. Mən belə... Mən oxumuşam, böyük bir sərlövfə yazı çıxmışdı. Sağ olsun, bir iki nə belə mətbu orqanda gedib və mənim belə deyək, qeyri-rəsmi portretimi yaradı. Bəli, bəli. Yaxşı mənə mənə bir yabr eləyim. Sağ olsun, amma ümumiyyətlə deyim sizə ki, Türkiyədə çox yaxşı dostlar var. Məsələn, Abdullah Ayata var. Ünlü yazardır. Dünya televiziyasını çox izləyirlər. Onlar izləyirlər, abunədirlər. Dünya televiziyasına. Yeri gəlmişkən, bəli, abunədirlər. Türkiyədən mənim üçün hədiyə də göndərmişlər. Atatürk'ün imzası ilə. Fethi Akın dostumuz, Atatürk imzasından qələm, kofi qabı filan belə şeylər göndərmişlər. Və sonra Fethi Akın var, Abdullah Ayata məşhur romanların müəllifidir. Ermənilərlə bağlı araşdırmaların müəllifidir, bizim dostumuz. Biz onun Günara xanım Cəmaləddin çevirib onu Azərbaycan ləhcəsinə. Mən redaktorluq eləmişəm, inşallah bu yaxında qismət olaraq görərik onu. Onun film senarisi yazmışam. Mübarrah xanım vardır orada, internet televiziyasında işləyir. Sonra bizim Sabina Urfan var. Murad, onun həyat yoldaşı, bunlar bəstəçi və müğənnidirlər. Yəni, bunlar Fəti haqqını dedim ya, bunlar o qədər gözəl insanlardır. O qədər ziyalılardır, yazar əhlidir, türk sevdalı insanlardır. Dünya televiziyasında abunə olublar, dünya televiziyası haqqında özləri çıxış etdikləri verilişlərdə danışıblar. Bu haqda mənim məlumatım var, bizim verilişdən danışıblar. Hə, onlar həmişə izləyirlər, həmişə sosial şəbəkələrdə bu verilişi təbliğ edirlər. Bəli, Gönül hanım. Həmişə, hər an onlar... Müharibədə də 44 günü müharibədə hər gün əlaqə saxlayırlar. Biz hazırıq. Abdullah bəy deyirdi ki, mənim oğlum pilotdur, gələ bilər, istəyir gəlmək. Fethi bəy oradan əlaqə saxlayırdı, Çınar bəy, Ayzer, bizim dostumuz var, bəstəkar, bəstəki. Yəni, bunlar hamısı doğrudan Azərbaycanın təmənnasız şəkildə əsl sevgi ilə. Türkiyə televiziyasında çalışan bir reportör dostumuz var. O da dəfələrlə bizimlə əlaqə saxladı. Mənlə WhatsApp-da tez-tez yazışır.
hal-əhval tutur, eləyir, hər birimizə uğurlar arzulayır. Hafiz müəllim, yeriniz rahatdır, düzdürmə? Çox rahat. Çox rahat, narahatçı yoxdur ki. Yox, etdiyəm. Ümumiyyətlə, dünya televiziyası sizin üçün doğma olan bir məkamdır, düzdürmə? Təbii, o yarandığı günlə. Dünya televiziyasına da gələndə rahat çıxırsınız. Baxmayaraq ki, digər telekanallarla əməkdaşlıq edirsiniz, ictimai televiziyayla, dövlət televiziyası ilə. Amma belə deyək də, dünya televiziyası sizin üçün doğma olan bir məkamdır. Təbii, uğurlar arzulayıram. Ümumiyyətlə, harada özünüzü daha rahat hiss edirsiniz? Söhbət televiziyalardan getmir. Hafiz İmam Nəzərlini, Hafiz Ataxanlının, neyinim ay qardaş, cəmatın bir soyadı olur, sizin bir soyadınız var. Hafiz Ataxanlının özünü rahat hiss etməsi, hiss etmə məkanı haradır? Təbii ki, öz evimizdən əlavə olaraq mən yardımlıya ostayarkən, öz kəndimizə gedəndə özümü çox rahat hiss edirəm. O cümlədən bütün yardımlı kətlərini kəsəndə, Gəncədə özümü çox rahat hiss edirəm. Mənim dostum var, Kukla Teatrının direktoru Fərmad Paşayev, əməkdar artist. Mən adım Rauf var, Qəmbərov, qazidir, Qarabağ qazidir. Onlara gedəndə onların özümü çox rahat hiss edirəm və ən çox özümü rahat hiss edirəm. Elə bil ki, Antalya'da dincəldim bir gün olmağım nədir? Şağan kəndində, Bakının Şağan kəndində, Məşəd Gəncimin həyətində. Ora bizi dəvət edirlər. Ecazkar bir həyət. Kustlar üstündən düzəldib özü, hər şey. Amma sevgi ilə düzəldib. Hər dəfə o bizi dəvət edir, məni dəvət edir. Dəfələrlə. Onun hətta indi qış yeri də düzəldib. Yəni, məsələn, bu yaxında biz getdik. Ənvər Mansurov, rejissor uzun müddət Moskvada işləyib. Ondan və Elman Şehir. Biz yerdə getdik, şəkillər də qoymuşdum mən. Artıq qış yeri var, qış mənzərəsi, yəni yayda oturma başqadır, bir də qış üçün belə balaca bir evci idi, girirsən belə balaca kətillərdə belə oturub yemək yiyirsən filan, sac qonaqlıqızdan və Şağanda və Şağanları çoxunu mən tanıyıram və Şağan Bakının, Bakı kətlərinin hər biri kaloritli kətlərdir. Amma Şağan bunlar üçün də mənim üçün xüsusi önəm daşıyır, yəni Şağana buradan salam deyirəm və Şağan mən Doğma kəndi kimi. Gələcəyi, mən də gələcəm, mən də söz verim, gedə bilmirəm. Hekayə, povest, teatr resensiyası, sənədli filmlər, teatr əsərləri, kino, hansı sizə daha çox yaxındır? Desəm ki, valla, heç özüm də onu ayırt edə bilmirəm ki, hansı yaxındır, amma alınır da, zəhrimar alınır, mən deyilim, hamısı alınır, maraqlı alınır. Amma məsələn, bir şey deyim sizə. Misiya tamaşası mənim bildiz xəbəriz oldu, Zəfər günə həsr olunmuş, Sumqayət Dövlət Dram Teatrında rejissor çox möhtəşəm oldu, rejissor Xalq Arsı Firdun Məhərəmov, biz şəhid ailələrini qazilərə dəvəti 26 fevralda yenə olacaq yeri gəlmişkən, ondan sonra Nizami Gəncəvili ilə bağlı ki, pandemi ilə bağlı yubanmışdı, ona görə bu ilə keçdi, Nizami Gəncəvinin əsərlərindən ibarət xəzinə piyesini yazdım, onun motivləri əsasında, artıq məşqlər gedir, Və bu sifarişdir, Mədəniyyət Nazirliyi, dövlət sifarişidir. Onu işləyirəm. Bir də Vasif Məmmədov bir əsər verib, rejissor, onun monotamaşı üçün, onun motivləri əsasında Azərbaycan versiyasını uyğunlaşdırıb işləyirəm. Və Gəncə Kukla Teatrına bir uşaq tamaşası göndərmişəm. Yəni, artıq son vaxtlar, deyəsən, teatr güc gəlir mənə. Teatr o birləri sıxışdırır. Mən onu hiss edirəm. Artıq bizə ayrılan efir vaxtımız sona çatırıb. Bir-iki sual da verəcəm, amma çox qısa cavablandırın. Geriyə baxanda hansı anı, hansı məqamı stop kadrda saxlayıb saatlarla baxmaq istərdiniz? Mən kəndə gedəndə gözümün qabana gəldi, yardımdan kələk başına çıxırdım kəndə və bələddə mənə rəhmətli dədəm qarşılayırdı. Bələd deyirlər, darbaçıda. Və mən o məqamı istərdim ki, yenə mən gedim. Dədən bələddə və özdə bilirəm, məsələn, bir saatdən, hələ bir saat var gəlməyəmə, saat yarım qabağızdan çıxıb durub orada. O ataların hansı da var, mənim atamda da var. Kimlisiniz? Bir 10 ildə bir dəfə kinim olma dəhşət olur, kinim çox dəhşət. Amma az olur, amma nə biləmək, 5 ildə bir dəfə olur, amma o kini mümkündür öyle heç nə ilə aparma, yəni çox dəhşətdir. Sevgi inanırsınız? Sevgi, artıq mənə gəlir ki, sevgi var, bilir. Əsr sevgi Füzulidə, Nizamidə, Nəsimidə olan sevgidir və artıq bizim də o yaşımızdır ki, ilahi sevgiyə doğru gedirik. Hafiz müəllim, əyləşin, əyləşin. Niyə durursunuz ki? Mən istəyirəm, sizə yaxınlaşım, imza qoyaq bura. Mən sizə demədim, Füzuli nə deyib, Nizami nə deyib. Mən dedim, Hafiz Ataxanlı sevgidə nə deyib. Yox, bizim artıq ilahi sevgiyə can atmaq. Hafiz müəllim, siz yaxın. Bəstirin də Hafiz müəllim. Bizim artıq o vaxtımızdır ki.
Bizim o vaxt neçə yaşınız var? 56. 70 yaşında 56. 70 yaşında insanlar sevgidən danışırlar. 56 yaş nədir? Mən də ilahi sevgidən danışıram. Mən də ilahi sevgidən danışıram. Buyur qələm. Hafiz Ataxanlının imzası bizim imza kitabımızda olsun. Hı-hı. Mənim dostum, əzizim. Gələnlər tarix unudurlar. Hamısı məndən soruşur, bu gün ayın neçəsidir? Bu gün ayın neçəsidir? Buyur. Təşəkkür edirəm. Bizim imza kitabımızda Hafiz Ataxanlının da imzası oldu. Təşəkkürlər, çox sağ olun. Və sizə tarixi bir an Hafiz Ataxanlı bizə hədiyə gətirib. Bunu Sumqayıt Dövlət Rəsim Qalereyasında art dükan var, onlar işləyib, orada qoyurlar. Və çox gözəl Sumqayıt Dövlət Rəsim Qalereyasının maraqlı belə işləri var. Əl işidir bu. Mən də düşündüm ki, bunu sizə gətirib. Çox sağ olun, çox sağ olun. Əl işidir. Təşəkkürlər, təşəkkürlər. Mən də bu hədiyənizi, bax, qoyuram bura, bizim hədiyələrin yanına və sonra sizə şəkil çəkdirmək istəyirəm. Buyurun. Çəkdirək? Çəkdirək. Mən sizə təşəkkür edirəm, Hafiz Ataxanlı. Çox sağ olun. Gəlin şəkil çəkdirək. Şəkillərimiz çoxdur, qoy bir şəkilimiz də olsun. Xanımınızı da efirdən salamlayıram. Salamlayıq. Aha. Amma sevgi etiraf eləmədiniz, ha? İlahi sevgi hər şeyin fövqündədir. Bəsdirində, bəsdirində. Vaxtımız çatmadı. Amma söz verirəm ki, gələn dəfə efirdə sizdən sevgi etirafı alacaq. Zəhmət çəkin, telefonu tutun. Aha, çəkək şəkilimizi. Niyə gülmədiniz? Ciddiləşdim. Çox ciddiləşdiniz. Təşəkkür edirəm. Həmkarlarımız sizi yola salacaqlar. Sağ olun. Sağ olun. Sağ olun.